Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Kürdəmir rayonunda 61 yaşlı qadın evində ölü tapılıb. Yeni Sabah az xəbər verir ki, hadisə Sultan Şxəliyev küçəsində qeydə alınıb. Onun Kürdəmir bazarında xadimə işləyən 1960-cı il təvəllüdlü Bədəlova xanım qız Şiralı qızı olduğu müəyyənləşib. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Hazırda hadisənin kim və ya kimlər tərəfindən törədilməsi ilə bağlı Kürdəmir rayon prokurorluğunda araşdırma aparılır. Bir gecə çox düşündüm, yolun sonu olduğunu gördüm. Açıqlamaq istəmədiyim hadisələr oldu. Fikirləşdim ki, özümə qəsd etsəm qazımın taleyi necə olacaq? Milli Az Yeni Sabah Azı istinadla xəbər verir ki, bu sözləri xalq artisti Könül Xasıyeva Art telekanalında yayımlanan onun sirri proqramında qonaq olarkən deyib. Sənətçi vaxtı ilə intihar etmək istədiyini açıqlayıb fikirləşdim ki, özümə qəsd etsəm qazımın taleyi necə olacaq? O da həssasdır, anaya bağlı uşaqdır. Sanki övladımı deyil, ürəyimdən daş parçası götürdüm. Dedim, qazım hava almağa çıxıram, istəyirsən gəl. Geyindirdim, əlindən tutduğum dənizin qırağına tərəf getdi. Bunların heç birini hiss etməmişəm.